URL ünvanlarla yanaşı əlaqələrdən və ya hiperəlaqələrdən də istifadə olunur. Bu əlaqələr adətən rəngli mətin, işarə, rəsm şəklində olur, çərçivəyə də alına bilər. Səhifənin sol tərəfindəki mətnə diqqət yetirin. Şəkil və ya mətnin hiperəlaqə olub-olmadığını yoxlamaq üçün mausun göstəricisini onun üzərinə gətirin. Hiperəlaqənin üzərinə gətirildikdə göstərici görünüşünü dəyişərək, məsələn, əl şəklini ala bilər. Məlumat sətrində bu zaman əlaqənin URL ünvanı göstərilir. Əlaqədən istifadə etmək üçün onun üzərində mausun düyməsini bir dəfə basmaq kifayətdir. Bu zaman əlaqənin işarə etdiyi web səhifənin axtarışı başlanır. Web səhifə demək olar ki, bütün hallarda bir neçə əlaqəli HTML sənəddən ibarət olur. Hiperəlaqələrlə və eləcə də vahid mövzu, müəllif və s. ilə bir-birinə bağlı olan bir qrup web səhifəyə sayt deyilir.